istədiyimiz zaman istifadə edəcəyimiz və istifadə edə bilməyəcəyimiz bir anlayışdır. Yəni hüquqşünas ailəsində böyüyən uşaqlar deyərdim ki, hüquq sahəsinə yönələn digər şəxslərdən bir addım öndə olurlar. Vəkil əlbəttə ki, həm ədalətli və vicdanlı olmalıdır. Ancaq özünün qalib gəldiyi halda ədalətli qərar çıxarıldığını düşünər. Hüquqla bağlı bugünkü gün göstərilən münasibətlərdə qeyd eləmək olar ki, elə Azərbaycan Respublikasının özü hüquqi dövlətdir. Hüquq son uzun illər ərzində buna bir konkret kifayət qədər anlayış vermək mümkün olmasa da, lakin nəşrlərdə, dərc olunan kitablarda və göstərilən fikirlərdə əsaslanaraq bildirmək olar ki, hüquq davranış qaydalarını müəyyən eləmək üçün sosial və hökumət institutları tərəfindən müəyyən olunmuş və tətbiq edilən qaydalar toplusu kimi qiymətləndirilir, şərh verilir. Lakin bu hüququn məzmununu, hüququn məğzi ilə bağlı geniş ifadə olunmayan bir anlayışdır. Hüquq yalnız həmən qaydanın göstərilən dispozisiyadakı sözlərdən ibarət ola bilməz. Respublikada istər dünyanın digər ölkələrində vətəndaşlara verilmiş hüquq və vəzifələr var. Hüquq bizim istədiyimiz zaman istifadə edəcəyimiz və istifadə edə bilməyəcəyimiz bir anlayışdır. Yəni bu bizə istifadə üçün məcburi qaydada verilmiş bir nüans deyil. Lakin vəzifələr istər Azərbaycan Respublikasının konstitusiyası və digər qanunvericilik aktlarında da göstərildiyi kimi birbaşa icrası bizim üçün məcburi olan hallar. Bildiyimiz kimi 2017-ci ildən indiyədək bu dövrü əhatə edən vəkillik tarixi vəkillərin qızıl dövrünü əhatə eləyir. Bunu demək üçün bizə kifayət qədər əlimizdə əsaslarımız, dəlillərimiz var. Vəkil əlbəttə ki, həm ədalətli və vicdanlı olmalıdır. Bağladığı müqavilə üzrə götürdüyü öhdəlikləri vicdanla və ədalətlə müdafiə eləməlidir. Bu, vəkilin birbaşa vəzifəsidir. Çünki vəkil yüksək keyfiyyətli hüquqi yardım göstərən peşəkar hüquqşünaslardır. Buna görə də götürdükləri işlərlə bağlı, bağladıqları müqavilələrdə göstərdikləri məsuliyyətlə bağlı, öhdəliklərlə bağlı bir mənalı olaraq ədalətli və vicdanlı olmalıdır ki, bugünkü gün Azərbaycan Respublikasında fəaliyyət göstərən vəkillərin hamısı ədalətlidir və vicdanlıdır. Bugünkü gün vəkillər olan rəğbət, vəkillərə olan etimad artdıqca gənc nəsil də bir mənalı olaraq hüquq sahəsinə yönəlirlər, hüquq sahəsində formalaşmağa üstünlük verirlər. Belə ki, əsas da bu hüquqşünasların gənc nəslin və yaxud da ki, ailədə olan fərdlərin hüquq sahəsinə formalaşmasında bir növ üstünlüyü təşkil edən həmən ailənin, fərdlərinin, valideynlərinin hüquqşünas olması və hüquq sahəsində fəaliyyət göstərməsidir. Yəni, hüquqşünas ailəsində böyüyən uşaqlar deyərdim ki, hüquq sahəsinə yönələn digər şəxslərdən bir addım öndə olurlar. İstisna olunmur ki, ailədə yalnız sosial problemlər və yaxud da ailəvi problemlər və yaxud da ki, gündəlik qarşımıza çıxan hadisələrlə bağlı mövzular şərh olunur, dilləndirilir. Həmçinin də ailə fərdlərindən valideynlər öz işləri ilə bağlı günün müəyyən hissəsində evdə diskussiya edirlər. Bəzən də həmən hallarla bağlı müəyyən halı mübahisə predmetinə çevrilə bilir. Bu zaman uşaq istər-istəməz hüququn artıq nə olduğunu körpə yaşlarından, çox gənc yaşlarından anlayış formalaşır ki, hüquq nədən ibarətdir? Bir daha qeyd edirəm ki, hüquqşünas ailəsində böyüyərək hüquq sahəsini seçən gənclərimiz digər hüquqşünaslardan bir addım öndədirlər deyə fikirləşirəm, düşünürəm. Azərbaycan Respublikasının cinayət qanunu kifayət qədər sərt və birmənalı tətbiq olunan qanunlardan biridir. Cəzanı təyin edən Azərbaycan Respublikasında məhkəmələrdir. Məhkəmələr Azərbaycan Respublikasının adından qərarlar, hökmlər çıxardırlar və bunun icrası birmənalı olaraq məcburidir. Məhkəmə hökm çıxararkən daxili inamına da əsaslanır. Bəzən də elə hallar olur ki, məhkəmələr yalnız daxili inamına əsaslanırlar. Götürsək ki, həmin hakimlər də cəmiyyətin bir fərdidir. Daxili inamı ölçəcək hər hansı bir alət və ölçü vahidi yoxdur. Buna qiymət vermək də mümkün deyil. Hüquqşünas kimi, vəkil kimi subyektiv fikrimi bildirmək istəyirəm ki, hakimlər, məhkəmələr daxili inamına əsaslanana qədər, yəni o mərhələyə çatana qədər işin araşdırılması, obyektiv və tam hər tərəfli araşdırılması və müəyyən nəticəyə gəlinməsi üçün iş materiallarında olan digər sübutlara əsas qiymət verilməlidir yekunda. Ən son halda məhkəmələr daxili inamına əsaslanaraq qərar qəbul edə bilərlər. Yoxsa belə yalnız daxili inama əsaslanaraq məhkəmələr tərəfindən qərarın qəbul olunması əlbəttə ki, o absurd bir yanaşmadır, qanunsuz və əsassız olur.
Azərbaycan Respublikasında şəxslərin hüquq və vəzifələri Azərbaycan Respublikasının Konstitusiyasında, Azərbaycan Respublikasının qanunları ilə, digər hüquqi normativ aktlarla, Azərbaycan Respublikasının tərəf çıxdığı beynəlxalq müqavilələrlə tənzimlənir. Azərbaycan Respublikasının qanunları kifayət qədər formalaşmış, tam hər tərəfli bütün halları ehtiva edən qanunvericilikdir. İstər Azərbaycan Respublikasının vətəndaşlarına qarşı və yaxud da Azərbaycan Respublikası vətəndaşları tərəfindən törədilən hər hansı bir istər mülki hadisələr, istər cinayət hadisələri ilə bağlı Azərbaycan Respublikasının qanunvericiliyi bunu tam əhatə edir. Azərbaycan Respublikasının qanunlarının heç birində boşluq yoxdur. Azərbaycan Respublikasının vətəndaşları və yaxud da digər əcnəbi vətəndaşların hüquqlarının qorunması ilə bağlı kifayət qədər geniş çevrəli qanunlarımız var. Ağır qanunlardır. Yəni boşluqlar özündə əks etdirən qanunlar deyillər. Bir daha qeyd edirəm ki, Azərbaycan Respublikası ərazisində yaşayan şəxslər Azərbaycan Respublikasının vətəndaşlarının əksər hüquqlarının müdafiəsinə dövlət təminat verir. Bu da onu deməyə əsas verir ki, əgər dövlət həmin hüquqların qorunmasına təminat verirsə, Azərbaycan Respublikasının qanunları kifayət qədər əsaslı və möhkəmdir. Ədaləti cəmiyyətin hər bir fərdi sevir deyə bir anlayış yox. Ədalət anlayışı böyük bir anlayışdır. Qısa zaman ərzində bununla bağlı fikir bildirmək və yaxud da şərh vermək o qədər də asan deyil. Lakin öz fikirlərimlə bildirməyə çalışaram ki, ədalət şəxsin əldə etmək istədiyi, öz mənfəətləri üzərində qurduğu və mənfəət əldə edə biləcəyi anlayışlardır hər bir şəxs üçün. Yəni istər həmən hal şəxsin xeyrinə olsun, ziyanına olsun, yəni qanunla bunun ziyanına olsa belə o ədaləti ancaq özünün qalib gəldiyi halda ədalətli qərar çıxarıldığını düşünər. Yəni ədaləti sevsək də ədalətli insanları sevmirik anlayışında bir mənalı olaraq məsəl üçün biz məhkəmələri də, hüquq mühafizə orqanlarını da misal göstərə bilərik ki, hansı ki şəxs istər günahı olsun, istər günahı olmasın, hər zaman özünü haqlı hesab edir və özünün xeyrinə qərarın qəbul olunmasını ədalətli hesab edir. Burada ədalət anlayışı yalnız şəxsi mənafelər üzərinə qurulmuş olunur. Belə deyək ki, vəzifəli şəxsin səhvi ucbatından onun ziyanına olan bir hala baxmayaraq onun xeyrinə qərar qəbul olunursa, həmin şəxs onu ədalətli hesab edir. Çünki onun mənafeyinə qulluq eləmiş bir qərar olur.